günləri avqustun 20-sinədək asan xidmətdən yararlana bilər. Artıq ötən 3 gün ərzində 500-dən çox vətəndaşın müxtəlif məzmunlu müraciəti asanlaşdırılıb. Asan xidmətin müasir avadanlıqlarla təchiz edilən səyyar avtobusu avqustun 5-dən 20-sinədək Tovuzda xidmət göstərəcək. Sakinlər burada şəxsiyyət vəsiqəsinin verilməsindən tutmuş, mülkiyyət sənədlərinin əldə edilməsinə qədər müxtəlif xidmətlərdən yararlana biləcəklər. Xidmətimizə daxildir ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi, notariat fəaliyyətlərinin yerinə yetirilməsi. 2 gün ərzində 500-ə yaxın sakinə xidmət göstərilmişdir. Qərb bölgəsinin sakinləri əvvəllər xarici pasport almaq üçün Gəncəyə üst tuturdularsa, asan xidmət onların bu işini bir qədər də asanlaşdırdı. Sakinlər isə öz növbəsində yaradılan şəraitdən və onlara göstərilən xidmətdən məmnun olduqlarını bildirdilər. Çox sağ olsunlar, belə şərait yaratdığına görə biz qocadamıq, pensiyoner adamıq, gedib gələ bilmirik uzaq yolu. Vəsiqi dəyişdirirəm, vəsiqənin vaxtı bitib, onu dəyişdirirəm. Çox yaxşıdır. Bu, gəlib bu yerindəcə fəaliyyət göstərməyə çox yaxşıdır. Əhaliyə həmçinin asan xidmətin könüllüləri də köməkdir. Onlar xüsusi quraşdırılan çadırlarda qeydiyyat işlər aparırlar. Avqustun 20-sinədək 3 rayondan 350 min sakinə xidmət göstərmək nəzərdə tutulub. Səyyar asan xidmətin əməkdaşları ilin sonuna kimi bir neçə istiqamət üzrə əhaliyə xidmət göstərməkdə davam edəcək. Turan Ədalət qızı, Hicran Nəsibova, Eldəniz Qəzənfəroğlu, Tovuz. Asan xidmətin səyyar avtobusları Xaçmaz rayonunda da olub. Mərkəzin əməkdaşları Xaçmaz və Şabran sakinlərinə xidmət göstəriblər. Avqustun 5-dən etibarən səyyar asan xidmət Xaçmaz rayonunda, Xaçmaz və Şabran rayonlarında qeydiyyatda olan vətəndaşlara xidmət göstərir. Səyyar şəkildə göstərilən xidmətlər Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri üzrə Dövlət Komitəsi tərəfindən təqdim olunur. Bizim təqdim etdiyimiz xidmətlərimizdən Xaçmaz rayonundan qeydiyyatda olan bütün vətəndaşlarımız, eyni zamanda Şabran rayonundakı bütün vətəndaşlarımız xidmətlərimizdən yararlana biləcəklər. Xidmətlərimiz 5 avqust tarixindən 19 avqust tarixində daxil olmaqla fəaliyyət göstəriləcəkdir. Səyyar asan xidmətinin avtobusu Xaçmaz rayon icra hakimiyyətinin binasının arxa tərəfində vətəndaşlara xidmət göstərir. Xidmətə müraciət edən vətəndaşlar xidmətin fəaliyyətini yüksək qiymətləndirir. Müraciətlərin arasında sürücülük vəsiqələrinin dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının və şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi üstünlüyü təşkil edir. Asan xidmətə müraciət etmişəm oğlum üçün zaqran pasport almağa, xarici pasport almağa. Necə hədələrdir? Yəni, xidmət söhbəti səviyyəsi əladır. Mən gəlmişdim programı dəyişməyə. Asan xidmətdə çox gözəl məni qarşıladılar. Allahlardan razı olsun, heç bir narazılığım yoxdur. Programı da dəyişdim. Gözəllə xidmət elədilər mənə. Vətəndaşlar notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi və s. kimi xidmətlərdən yararlana bilərlər. Çingiz Vaqifoğlu, Elmar Nəbiyev, Xaçmaz. Salyan rayonunun Çuxanlı kənd ərazisində Kür çayı üzərində yeni körpünün tikintisi işi yekunlaşmaq üzrədir. Yeni tikilən Ələt-Astara magistral yolunda isə işlər sürətləndirilib. Bir sıra özəllikləri və üstünlükləri ilə digərlərindən seçiləcək.